ترک شیلدیلر کوفنی اشرار جفاکار نیده شهدا باشی آیا اولدوزا اخشار فوج سرا ناگه ماتمده ازادار زنزیر چتوب گردن مجروح امامه یول باشلادلار گتمجا ویرانه شامه قریبه مناسب oldu الى جند استیباتا جن باتی جور حضی یحیوی نی نی جبال عربستان آرسند بیر گل ایال oldu بیابان آرسند واردور او یرن گمبد الوان آرسند ورمیش او یره تن تنه ناقوس و مناره زلم اهلی پناهنده اولوبلار او حساره شمرتی الین حلگه دروازن وردی اچتی قپنی بیر گوزا راهب اونو گردی آق ساقالی تیترردی چون انجیل اخوردی شمره دیدی دی حاجتوی ایلیم حاصل عرض ادی بولشیر گزش دیردم منزل قویدیم قشنون اشت علین لشیر باختی سر نیزده بیر ادیا کسیلمش سر باختی بیر دسته پرا شفته گرا مجره باختی کیمدر دیدی بو اورد اوشاق کیمدی بو باشلار آیانیه یوزلرده پراکنده دو ساچلار شمرابی دو رهبانم جواب ایلدی ازهار بیر خارجی ملت دو جدا اوستکی باشلار etmişdir ətün Ali Yezid haqqini inkar qomu Həşəmin məhv elədi kərb-i bəladəm başlar gedər şama odur nuki cidadəm rahib dedi olmaz qoşunun deyri məkani təhvil verin başları foci üsərani məndən təhvil verin başları foci üsərani Məndən onları salim alın sübh zəmani Şərti budur, verdiklər üzün Mən sayıb allam Sübhə kimi bidar özüm deyridə qallam Ağalar əvvəl üsərə taifəsin verdilə təhvil Ondan şühəda başlarına çəkdiləm məndir Bir cəbədə şahın başını etdiləm təqdim Surət yazılıb qəbz-i rəsid etdilə inşa röhban o rəsidün əyağın eylədi imza mətnində o qəbzün belə olmuşdu kitabə əskü cola gəriddi əfrad-i əmanət can məqdüdü röhbanın ona vəzh-i zəmanət əhsən fərəyid şeyh-i kəlisa qoca röhban təzmin-i hüseyndə yazılan canı və qurban امیدوارم که قشنگ جامعه سنا عجیب منظره از رحمت های تزمینین زنده یزلان جان و قربان ارتی قطنی قشنگ کلاس زبنی ارتینین آلدی قویدی قدمین تلالره دیره ازالدی ناگه اشدی bir ses onu heyrete saldın ey pir o
gözünün görünəmə qalmə getiribsən dön çin və bax ərşə xudanı götürür yaralı yaralı Heyrətə saldım El ki özünü görünə məqama yedürübsən Dön sinivə bax Hər şeyi xudanı götürübsən Yüz verdi bu səsdən Onu kul fitrətə vəxşət Gördü danışan yox Nə qədər eylədi diqqət Saldı özünü məbədə bağayətə sürət Deyrün dalısında vardı xırdaca pəstum Bir quşəsinə cəbəni qoydu o və xacum Mehrabi kərisada gəlib etdi iqamət Oldu gecənin aləmi məşğul ibadət Nagal o qəsri bürüdü nuri hidayət Qozandı evin səqfi işıqlandı kərisa Gövdən yerə əndi başa tu Həzrəti İsa Bir çəxdi rəvanda oturum Həzrəti Xatəm Ətrafını almışlar Rəsulam-ı Muəzzəm Nuhun Zəkəriyyəlu Xəlilullahu Adəm Sənduq açılıb oldu, Hüseyn başı nümudar, bastı o başı, sinəsinə seyyid-i muxtar. Bir-bir o başı aldı Rəsulan-ı Cirami, çünki Kəbə təvaf eylədilər rəsi imami, ağlaşdılar tərk edilən acah o məqami, gəldi yine bir taifə nisvan-ı pərişan, huran-ı deşi olara mərsiyə quyan, Bir banu-i mərziyə, bir banu-i mərziyə şəhidinin anası Zəhra deyilir adı nə var qar əlibası Bu yəni balası görər Zəhra deyilir adı nə var qar əlibası Ağlıb yorulub çıxmaz onun sotu nəvası O rədlər o xatun səsinə səsləri bağlar Xəncər yarasın hər kəs o başda görüb ağlar Qeyb oldu xəvatini səmavati həmun hal Bu aləmi seyr eylədi röhbanı xoş iqbal Öz gərdəninə bağladı bir taqə qəraşal Bəs Hüseyn mənim evimə qonaq gəlir Qəşək olan düşdü yüzü üstə, o başa sarı süründü Ağ saqqalı toprağı ilə aluda göründü Dedi, ey baş, sənin əhvalın özün görmüşəm indi İclalım, məqamım, həşəmim, bilmişəm indi Yaralı, ümid ilə pirəm, qapıva gəlmişəm indi Sən bizə gəlmişəm Dedi verirəm, ümid ilə pirə, qapıva gəlmişəm indi. Əzim mənzərə diyor, balalar qalıb səhnədə. Qulaq as. Verirəm qəsəm ol gördücüm əsrarı kəbirə, velqor şəfaət kərəm eylə məni pirə. Qorqanlı dodaqlar açılıb eylədi qoftar, İslamı qəbul eylə, sən ol daxili əxyar. Rahib yazdır Ramadun dəftərə zəvvar o əzadar. Eyvah Hüseynə, ey! Divani cəzaya gedərəm mən
قربانم ادوار شنایه غریبا سابوچ لازمندلر یارارلار یادداشت امام زمان بو قربانلار قبول الهی سرورم آجی حضی عبدالرحمن استاد محترم واقعا محظوظ ول حسینیان عزیز بو دا بیر هنگی دیشی بو حالدا شی دیوانه جزایا گیدرم دفتردا ادون اولسا راهب شفاعت ادرم راهب جلینی قلاق جامعی اسلام لخلعت عرض ایلد قربانون اولم ای کان شرامت امر ایلد قوزا نوکر نفسون سنا خدمت خدمتی با ارزش ایل من و دارم تاریخ نصارا دگل من نو آسا حضرت لدی راه و از لطفین شامل این دیش اولوبسم من اشون خدمت مایل راهی که ماسود با جد سحنی در بایما برو شاخلار ممن Müddət diyorlar rahip üstü açıq yerdə yatıblar üstü soyuq hatta toza toprağa batıblar təcil ilə təcil ilə Rahib özünü deyrə götürdüm Bir hicrə səradən əl atıb qıflı götürdüm Atfalı Hüseyni ora hürmətlə götürdüm Bəh, qulaq atı bəndə bax Səyələ qarubi mühasirlə otağın tozunu Bunlara da ehtiram eləməyiblər ki, köldə yerə qoymayıblar ki, bunlar indi belə görəndə, otaq görəndə, görür balalar nə halar. Onsuz bu gecə hər necə rahat ləqətadın امر ایلیون حاضر الاسون بو گزراهیم بو خدمتون اجراسین مامور امامم فخرم دو در آل محمد در بلا Hiçbir gecədir görmemişim şemli
70 نفر عالده 70 نفر orada vardı peyrevi İsa şagirdi çeşişidiler huddami kelisa rahib eledi onlara gördüklerini ifşa oldu hamısı mezhebi İslam'a müşerref hidmet nazarıyla dayanıp bağladılarsa 70 nefer aldı ha, hara bir nubre-i şemdan, üstünde telalü ele yürşem efruzan, hem kuzeye kaya şide şerş, hem kuzeye kav şide serin şerbeti elvan, düşmüş başa tut, düşmüş başa tut, tabir vefa. Ama hazır senin gördüğü serak gafleten ol şemu serabi düştü ya da Yesrib'de Bani Haşim otağı aman faydım gel ay sesu ay kurban ne aşıkım sen ne tehbil aleyhsen evin ağabey bak bu halde el öldüm ben aga Sara kimin oğuram sen? Biz şimdi hanım kızlara cevap hala düşübler öz evlerine farz elediler yetişibler kem yoktur bizim ay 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 amma yuxudur biz görürük ya alenidir bu yer bu gece mezher şehri medenidir ya şi haremim haşim yanın vatenidir şem ile çarağ ile füruzan duymarem öz evlerimizse düzülüp kuzeli şerbet absur bu şerbet var Ali Ekber mi